Son dəqiqə orduya əmr verildi. Paşinyanın Əliyevdən vaxt istəməsi ictimaiyyətləşdi və ordu əmr aldı. Kanalımıza abunə olun və bildirim butonunu aktiv eləyincə Erməni dğalarının kanalımızı şikayət eləmək cəhdləri uğursuz olsun. Prezident İlham Əliyevin gözlənilən müharibə öncəsi Ermənistan daxilində siyasi toqquşma yaratmağa hesablanmış addımı reallaşdı. Erməni baş nazirin hakimiyyətini gücləndirmək əvəzində real danışıqlara gəlmək üçün düşənbədə İlham Əliyevdən vaxt istəməsi faktının ictimaiyyətləşdirilməsi danışıqlarla bağlı verdiyi vədə əməl etməyən Paşinyan hakimiyyəti üçün ciddi problemlər yaradıb. Nikol ona qarşı çevrilən daxili ictimai rəyin yönünü dəyiştirmək və özünü xilas etmək üçün ötən gün 25 sentyabr iki addım atdı. Birincisi, sıxəhlənən Ermənistan partiyasının lideri Qağiq Sarukyan həbs edildi. Bu daxili siyasi segmentdə gündəmində düşməsini hesablanıb. İkincisi, cəbhədə təxribat hücumlarına hazırlıq gedir. Ermənistan mediyası bir neçə saat öncə yerli vaxtının saat 22:00 radələrində Sağlıq Qarabağdakı bütün hərbi hissələrin 1 nömrəli hazırlıq vəziyyətinə gətirildiyi haqqda məlumat yayıb. Məlumata görə işğal olunmuş ərazilərdəki zabit heyəti tam şəkildə hərbi hissələrə çağrılıb. Cəfədə gecə hücumunun ola biləcəyi istisna deyil. Paşinyan bununla diqqəti xarici düşmən obraz ətrafında cəmləmək və hakimiyyətini gücləndirmək üçün Əliyevdən xahiş edən baş nazir imicini hücum elyanı komandanı emici ilə əvəzləmək istəyir. Prezident İlham Əliyevin Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyevo Clara qəbul eləyərkən dili çəşviyat mənbələrimizdə məlumat var ki, çox ciddi hərbi hazırlıqlar gedir. Onların hərbi qüvvələri təmas xəttində, dövlət sərhədində cəmləşir. Sözləri də təsadüfi deyil.